Salam, hörmətli müdavrimlər, Steam+X layihəsinin iştirakçıları. Bu video sizin təqdimat video çarxınızdır. Yəni təqdimat prosesi haqqında mənim hazırlamış olduğum bir video çarxdır. Burada mən sizə təqdimat və hesabatların necə veriləcəyini göstərəcəyəm. Bir də qısa şəkildə qiymətləndirmə meyarlarından bəhs edəcəyəm. Təbii ki, qiymətləndirmə meyarları sənədini siz özünüz görəcəksiniz. İndi gəlin başlayaq ilk öncə. Mən sizin qrupunuza bir fayl yükləmişəm, daha doğrusu bir link atmışam. Həmin linkə siz faylları yükləyəcəksiniz. Həmin linkə klik etdiyiniz zaman mən linki kopyalayım, digər brauzerdə açım, çünki eyni hesab olmasın. Bunu siz də mənim kimi açdığınız zaman burada belə bir 2 dənə qovluq görürsüz. Hər iki qovluq fərqlidirlər. Birində texniki təbiət fənlərinin qrupudur, digərində isə yaradıcılıq tələb edən fənlərin qrupu. E, mənim tədris etdiyim texniki təbiət fənləri qrupu olduğu üçün əsas bunun üzərində izah eləyim. Təbii ki, digər üstündə oxşar olacaq. Elə bir ciddi fərq yoxdur. Texniki təbiətə daxil olduğumuz zaman burada hər birinizin adına müəyyən bir qovluq yaradılıb. Və səhv etmirəmsə, digər e, qovluqda da o cür olmalıdı, orada da elə yaranmalı idi. Bir də nə baxım. Bəli, orada sadəcə məndən fərqli olaraq ata adları da yazılıb. Mən ata adlarını yazmamışam. Fərq yoxdur, eyni şeylərdir. Texniki təbiətin qrupuna daxil olduğunuz zaman burada qovluqlar var. Bu qovluqlar hər biri sizin qovluqlarınızdır, hal-hazırda boşdurlar. Siz bunların içində fəal işləyəcəksiniz. Fəal necə işləyirsiniz? Məsələn, bir dənə bir qovluq götürək. Məsələn, Əliyev Ramik müəllimin qovluğuna baxaq. Burada qovluq açılır və qovluğun içərisində new var. New'e dahil olursunuz. New'e dahil olduğunuz zaman buradan New Folder, Yeni govluk deyir veya New File ya da File Upload. Burada eğer siz deseniz ki File Upload, bu zaman komuterinizin File'ler menüsü açılır ve buradan siz File'in olduğu yeri tapırsınız. mende cümlemde Stoldaydı File'im. File'ler burada papkağın içerisindeydiler. Burada. Hem file tapıram ve File'i yüklüyürem sisteme. Faili sisteme yükledikten sonra fayl gelir düşür sisteme. Lakin faylı buraya yüklemezden evvel fail üzerinde bazı işler görmelisiniz. Gelin onu göstereyim sizin için. Burada fail iki hisseden ibarətdir. Hesabat faili bir de təqdimat faylı. Hesabat faylı bir word failidir. Təqdimat faili ise powerpoint failidir. İkisini də şey hazırlamışıq. Birinci hesabat faylından başlayaq. Hesabat faili indi məndə ekranı qaradı deyə belə görünür. Size bu sefer hamısı ağır görünəcək təbii ki. Burda layihənin adını yazsız, layihəyinizin adı. Yəni nə qoymusuz layihəyinizin adını, bu sərbəstdir. Layihəyinizin güddüyü məqsəd, yəni niyə bu layihəni icra edirsiniz? Yəni bu layihə bitdiyi zaman sizə və ya ətrafınızdakı insanlara nə qazandıracaq? 1-2 cümlə ilə bunu qısa şəkildə təsvir edin. Sonra layihənin təsviri, sonra layihəni necə işlətdiyiniz, necə başa gətirdiyiniz, nə etdiniz, hansı proqramları istifadə etdiniz, nə harda yığdınız, necə keşdiniz, necə doğradınız. Əlavə saydı və sayıdik ki, məsələləri qısa şəkildə bu hissədə yazsınız. Layihənin davamlılığı və gələcək perspektivləri. Bu hissə nisbətən qısa olacağı üçün sizsənz bu hissədən kəsib bu hissəyə əlavə edə bilərsiniz perspektivlərə. Burada isə layihənizin davamlılığını görürsüzmü? Yəni sırf bu gün üçün hazırlamış bir layihə deməyə yoxsa gələcəkdə sizin əlinizə imkanlar verilərsə bu layihəni hansı istiqamətlərdə böyüdə bilərsiniz, necə inkişaf etdirə bilərsiniz? ə bu layihəni inşaf etdirmək üçün qarşınızda hansı maneələr var? Bütün bunların hamısını haqqında yaza bilərsiz. Bəlkə də layihənizi e, görən təhs nazirlindən müəyyən işçilər həqiqətən də sizinlə əlaqə saxlayıb layihənizin təkmilləşdirilməsi üçün sizə kömək edə bilərlər. Yəni bunu kimsə bilmir. Ona görə də bu hissələri də ətraflı təsvir etməyə çalışın. Verdirsə, bu adınız, Çünki bu fayl onsuz da sizin qolduğunuzun içindədir. Qolduğunuzun içində olduğu üçün də adınız soyadınız qolduğun içərisində e, yerləşdirilib. Daha doğrusu qolduğun adın da yerləşdirilib. Ondan sonra digər məsələ isə təqdimatdır. Sizin cümlədən təqdimat şablonu da hazırlamışıq. Bu təqdimat şablonunun bu hissəsində heç nəyə dəymirsiniz. Yəni birinci səhifədə işləyirsiniz. Keçsiz ikinci səhifəyə. Burada layihənin adı yenə yəni də bu hissəni silirsiniz. Bu xətləri bura yazsınız layihənizin adını. Nəsə yazdınız. Əbizəyə, hə, ha. Layihənin adını yazırsınız. Ondan sonra layihə müəllifinin artıq burada adı, soyadı və ata adını yazırsınız. Burdan 1-1 adınızı, soyadınızı, ata adınızı yazırsınız. Yəni bu layihə sizindir. Ondan sonra mündəricat bölməsinə gəlirik. Mündəricat bölməsində prototipin vizual görüntüsü olacaq, dizayn və kodlama işlərindən təsvirlər, bir də təqdimatın sonu təbii ki. İlk öncə bu slayda baxaq. Burada prototipin vizual görüntüsü var. Bu prototip məsəl üçün e, texniki də necə olacaq? Mesela şimdi bir çarx hazırlamışsınız veya e, bir e, model hazırlamışsınız. Bunun e, telefonla çekilmiş şeklini koyabilirsiniz. Bir tane şekil kifayetli. Çok özünüzü yormayın. Veya her hansı bir dövrə yığmışsınızsa, yani işlək bir dövretse, bunun simulator ekranındaki screenini götürüb koyabilirsiniz. Yani ben burada qurğuları görmək istəyirəm. Yəni, Ə fiziki olaraq nədən istifadə etmisiniz? Necə istifadə etmisiniz? Bunu görmək istəyirəm bu hissədə. Təsviri qrupda isə, təsviri qrupda bildiyim qədərilə siz obyektinizin şəklini qoymalısınız. Ya bunun belə deyək də 3D proqramının ekranındakı şəklini qoyursunuz, ya da ki çap etmisiniz siz və ya hazırlamısınızsa hazır şəkildə olan şəklini qoyursunuz. Orda bizim bəzi qruqlarımız var. O qruqlar hazırda Bakıdan adam gözləyirlər ki, gəlib onlara baxış keçirsinlər. Əgər işiniz o qruqlarla bağlıdsa, böyük ehtimal ki, ekrandan götürülən şəkil qoyacaqsınız. Yəni buna görə narahat olmayın, amma böyük ehtimal ki, həmin vaxta qədər həmin qruqlara baxış keçirilmiş olacaq və siz o qruqları işlədə biləcəksiniz. Onların necə işlədiyini biz sizə öyrətmişdik, faylları hazırlamaq və s. və s. sadəcə olaraq belə şeylər var. Onlardır ki, yəqin ki, vaxtında həll olunacaq. Digər bir məsələ var. Burda aşağı hissəyə gəlirik. Burda isə biz E, ...dizayn ve kodlama işlerinden tespit görmek istedik. Yani eğer o işi siz hazırlamışsınızsa... ...o işin e, müeyyen bir arka planı olmalıdır. Burada biz o arka planı görmek istedik. Mesela simülatörde kod yığmışsınızsa... ...prototip hazırlamaya imkanınız çıkartmıyorsa veya... ...hansısa gururunuz elinizde olmayımsa... ...problem değil yani... Bundan evvelki sayfaya simülatördeki görüntünü yerleştirirsiniz. Bunun sonrasında ise kodları yerleştirirsiniz. Eğer kodlar C dilinde yazılıbsa, koyun C dilinde olsun, elə şeklini çekin. Veya bloklarla yazılıp, Python'a çevrilib, sonra simülatöre atılıbsa, o da problem değil. Yani blok kodlarınızın şekillerini götürə Burada son slaydımız tabii ki təqdimatın sonudur. Lakin ben bir şey de geydirmek Bu da çok vacibdir. Baxın çoxumuz Mac koddan Macdons istifadə edəcəksiniz çünki Mac kodsuz e, texniki istən işə keçməyəcək. Macoda gəldiyiniz zaman Macoda misal üçün nədir burada? Simulator kod bir də mola baxaq. Hə, misal üçün belə bir kod varsa, bu kodu şey ekran şəklini çəkmək biraz problem olur. Yəni yaxınlaşdırırsınız, uzaqlaşdırırsınız. Lazım deyil o cür. Burda sadəcə misal üçün deyirsiz ki, ə, baxın, snapshot, snapshot deyən kimi ekrandakı kodun şəklini çəkir və endirirsiniz kamterinizə və buyurun və maksimum şəkildə ekrana yelişəcə şəklə hazırlanır. Öz istisna buşaq dediyiniz zaman arxa fon qoymur bildiyim qədərilə. Bir də buşaqın e, necə yerləşəcəyinə baxaq birlikdə. Işte. Bildiyim qədərilə arxa fon olmamalıdır. Bir də PowerPoint faylımıza görə hardadır PowerPoint? Burada. Məsəl üçün bəli, görürsünüzmü? İstisna buşaq gəldiyi zaman arxa fonda olmur. Fikirlərisiz, bax arxada yazılarda görünür. Yəni bundan istifadə eləyin, bunu götürün. A bu arada ekran şəklini necə çəkəcəksiniz? Onun üçün də gözəl bir məsləhətim olsun sizə. Ekran şəklini çəkmək üçün Lightshot-dan istifadə edə bilərsiniz. Lightshot. Lightshot çox qəşəng, çevik bir proqramdır. Lightshot burdadır. Lightshot-u quraşdırırsınız kompüterinizə. Ondan sonra Print Screen düyməsini vurduğunuz zaman yuxarıda köçdədir. Print Screen backspace-in yuxarı tərəfinə düşür. Ə, bəzi kompüterlərdə, yəni orada print screeni vurduğunuz zaman belə bir şey olur və ekranın istədiyiniz hissəsini şəkilin çəkirsiz. Klaviaturadan control C elirsiniz, yəni götürürsüz o şəkli. Çox rahat, çox praktik bir şey. Əgər siz harda istəyirsinizsə control V deyirsiz və həmin şəkil gəlir bura. Çox super bir proqramdır, yəni snapshot, snapshot da e, sory, lightshot, lightshot istifadə eləyin və tez zamanda dəvətlə matlarınızı hazırlayın. Əlavənsə sualınız olsa, qrupumuz bilirsiniz ki 7/24 aktivdir. Qrupa yazın. Deyil bizim qrupumuz Simple Success iştirak edənlər qrupu. Burada biz sizə ətraflı kömək göstərəcəyik. Bu arada bu linki itirmiş olsanız, linki həm də bura yerləşdirmişəm. Baxın bax bu hissəyə. Nə fikirləşirsinizsə, ə demalı var burda. Bəli. Google Drive qoluğunun linki burada yerləşdirilib. Bu bizim mənim qrupumdur burada 40 istrahcı var. Aytdıbiki digər qrupda o orada da yani qrupun yuxarı hissəsində yerləşdirilib bu məsələlər. Belə mən burada artıq videonu ə, bitirirəm. Məncə hamısını izah elədim. Nəsə əlavə sual olsa yazarsınız. Diqqətiniz üçün təşəkkür eləyirəm. Növbəti videolarda görüşənə qədər deyirəm. Hələlik.